Dəyərli dostlar, sizlərə bu günləri mən 3 otağa düzəlmə, ucuz bir qiymətə bir ev təqdim eləyəcəm. Binamız yerləşir Xırdalan şəhərində. Məktəbə, avtobus dayanacağına tam olaraq yaxın bir ünvanda. Daşla tikili binadır. Sizlərə təqdim eləyirəm həm qonaq otağından, həm mətbəx hissəsindən. Yəni zal studiyadır. Bu qiymətə həqiqətən də bugünkü gündə sənəti kupça olan bir evi yoxdur. Qiymətimiz 76 min manat deyir əmlak sahibi. Real alıcı ilə danışıq yeri var. Ətraflı nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Baxın, belə bir şirin qonaq otağımız idi, həm də mətbəx hissəsi. Tam yaşayışlı bir binadadır. Qazı, su, işığı daim fasiləsizdir. Bura bizim evin koridor hissəsidir. Əsas girişdən daxil olarkən mənzilimizin içərisinə bizi solda qarşılayır geniş ölçülü foyemiz. Baxın, şkaf yığdıra bilərsiniz rahatlıqla. Böyük alanı var. Tam hazır təmirlidir. Alıb kirayə də verə bilərsiniz, özünüz də yaşaya bilərsiniz. Yeri opşisi, isti döşəmədir. Sağda yerləşdi həm qonaq, həm mətbəx hissəmiz. Düz irəlidəki qarşı isə qapı ümumi sanitar qovşağımızdır. İki otağa düzəlmədir. Yel çəkən mənzildir. Burada yerləşir bizim uşaq otağı. Baxın, belə bir səliqəli uşaq otağımız var. Tavan hissələri sadə fiqur yığılıb. Özünə məxsus pəncərəsi var. Bir sözlə çox ideal bir bina evidir. Bu qiymətə 3 otaqlı bina evi yoxdur. 76 min manatdır. Günün istənilən vaxtı baxmaq olar. Sadəcə olaraq bu binada bir dənə mənzil qalıb bu qiymətə. Əmlak sahibinə pula ehtiyacı olduğuna görə bu qiymətə verir. Yəni bilənlər bilir ki, bu qiymətə bugünkü gündə bina evi yoxdur. Özü də kupçalı olsun, tam hazır vəziyyətdə olsun. Yəni bugünkü gündə konkret olaraq yoxdur. Sənəd çıxarışdır, tam qaydasındadır, qaz, su, işığı daimidir. Burada isə yerləşir bizim böyük yataq otağımız. Baxın, tavan hissəsi belə sadə fiqurdur. İdeal bir bina evidir həqiqətən də, möhtəşəm bina evi. 76 min manata sizlərə bu günləri təklif olunur. Binanın yaxınlığında baxın, marşrut ostanovkası var. Park var. Bir sözlə, rahat köç yaşa. Daşla tikilmiş binadır. Bura kollektor sistemi burada yığılıb. Görürsüz, sizlərə gəlin bir daha göstərim qonaq otağın, həm mətbəx hissəsini. Mənzilimiz yel çəkən mənzildir. Tam ideal bir ərazidə yerləşir. Məktəb, ticarət mərkəzləri, avtobus dayanacağı tam olaraq evin yanında yerləşir. Dəyərli müştərilər, vaxtınızı bizi ayırıb izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.